Bakıda ilk dəfə olaraq İran istehsal və ixracat sərgisi işinə başlayıb. Sərgidə diqqət mərkəzində olan məqamlardan biri İran ipək xalçalarının nümayişi olub. Sərgilənən xalçaların ümumi dəyərinin 20 milyon olduğu deyilir. Sərgini izləyənlər arasında əməkdaşımız Ayşəm Rüstəmova da olub. Bakı Expo mərkəzdə keçirilən 1-ci İran istehsal və ixracat sərgisində bu ölkənin 50-dən artıq şirkəti iştirak edir. İndiyədək Bakıda sərgilənmiş İran mallarından, fars ornamentli süvenirlər, təmizləyici vasitələr və ziynət əşyalarından fərqli olaraq bu sərgidə ilk dəfə İran istehsalı avtomobillər, məişət texnikası və dünya şöhrətli Təbriz xalçalarının nümayişi həyata keçirilir. Sərgidə ən diqqət cəlb edən bölmə Təbriz xalçalarının sərgiləndiyi hissə idi. Expo mərkəzdə nümayiş olunmaq üçün Təbrizdən Bakıya 650-dən çox xalça gətirilib. Onların arasında yaşı 120-dən çox olan antik xalılara və toxunması 14 il çəkən müasir xalçalara rast gəlmək olur. Bu xalçaların əsas özəlliyi onların təmiz ipək saplardan və yalnız əllə toxunmasındadır. Gördüyünüz bu xalçanın nə az nə çox, düz 6 milyon dollar qiyməti var. 14 il 2 ayda çox qədər. 650-dən çox İran xalçasının nümayiş etdirildiyi bu sərgidə mənim diqqətimi ən çox bu xalça cəlb elədi. Tacirlərin dediyinə görə xalçanın ilmələrində ipək və gümüş saplardan istifadə olunub. Hansı ki, bu cür xalça dünyada demək olar ki, yoxdur. İran xalçalarını bütün dünyada tanıdan Təbrizli tacir Əhəd Əzimzadə Bakı Xalçaçılıq Müzeyində də olub. Müzey İranda xalça imperatoru kimi tanınan Əzimzadənin o qədər xoşuna gəlib ki, tacir müzeyə 70-dən çox yaşı olan bu xalçanı hədiyyə etmək istəyir. Məndə burada xalça vardı, 120-130 yaşı vardı. 120-130 yaşı vardı və indi onlardan bir dənə də buranın muzasına. Getdim muzanı gördüm, çox gözəl muzadır, heç bir şey eləmirdim Bakıda, belə bir xalça muzası ola. Bu muzanı gördüyüm zaman özümə vəzifə bildim, bir dənə təqribən 17-18 metr bir xalça, çox qədimi bir xalça, mən ora hədiyə eləyəm. Sərgi çərçivəsində Bakıya gətirilən xalçaların qiyməti təxminən 20 milyon dollar civarındadır və onların nümayişi noyabrın 20-sinə dək davam edəcək.